Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyevin açıqlamasını ekranlarınıza gətiririk. Hər kəs bu fondun fəaliyyətlə tanış ola bilər, fondun hesabatları ilə tanış ola biləcək, iyanə edə biləcək və mərkəzləşdirilmiş qaydada deməli, həmin o ailələrə yardım göstərmiş olacaq. Xüsusi himayəçilik şurası yaradılıbdır Cənab Prezidentin sərəncamı ilə. Ümumilikdə fondun fəaliyyətinə nəzarət, xərc istiqamətlərinin müəyyən edilməsi və digər səlahiyyətləri icra edən bir şura olacaqdır. Elə bir sistem, platforma yaradacaq ki, burada rahat köçürülən iyanələr, iyanələrin məbləği, xərclər, xərclərin təyinatı açıq aydın görünəcək və hər kəs ümumi bunu izləyə biləcəkdir.